Salam əziz izləyicilərim, kanalıma hoş gəlmisiniz. Bugün heyvadan çox ləzzətli şirniyyat hazırlamışam. Qaymaqlı, heyvadlı desert demək olar. Çox ləzzətlidir, hazırlanması da çox asandır. Heyva şirniyyatını qida boyası qatmadan hazırlamışam. Rəngi də çox gözəl olub, dadı da çox ləzzətlidir. Hazırlanması da çox asandır. Çox ləzzətli də alınıb. İndi keçək heyva şirniyyatının hazırlanma qaydasına. 4 ədəd heyva götürmüşəm, təmiz yumuşam, qurulamışam. Əvvəlcə heyvalardan birini götürürəm. Bıçaq yardımı ilə iki hissiyə bölürəm. İki hissiyə böldükdən sonra heyvaların əvvəlcə İçinin o bərk olan hissəsini bıçaqla kəsib çıxardıram. Kənar hissələrini kəsib çıxardacağım. İçərisini çıxartdıqdan sonra atmırıq. İçindəki çəyirdəkləri çıxardacağım. Yenə şirniyyatı hazırlayanda istifadə edəcəm. Kənar hissələrini kəsirik. Sonra heyvanın qabığını təmiz soyuram. Heyvanın qabığını soyub, onları da bir qaba yığıram. Onlardan da istifadə edəcəm. Şirniyyatı hazırlayanda heyvanın qabıqlarında tavaya düzəcəm. Heyva ilə birlikdə bişirəcəm. Əvvəlcə heyvanın qabıqlarının hamısını soymaq lazımdır. Qabığı soyandan sonra heyva tavada düz dursun deyə alt hissəsindən az kəsirəm. Tavaya qoyanda əyilməsin. Düz otursun. Heyvaların hamısının eyni qaydada için çıxardıram, kənarlarını kəsirəm. Heyvaları təmizlədikdən sonra içərisindən kəsib çıxartdığım İçlikdən çəyirdəklərinin hamısını təmizləyirəm. Heyvanın çəyirdəklərini şirniyyatla bir yerdə qaynadacağım. Heyvanın çəyirdəyi şirəni qatılaşdırır, jelatin kimi qatı edir, eyni zamanda heyvaya gözəl rəng verir. Hamısını təmizləyib istifadə edirəm. Belə bir tavada bişirirəm. Tava götürmüşəm, əvvəlcə tavanın dibinə heyvanın qabıqlarının hamısını yığıram. Heyvanın qabıqlarının hamısını yığandan sonra heyvaları tava tutduğu qədər yerləşdirirəm. 4 ədəd heyva götürmüşdüm, 4-ünün də qabığını soydum. İndi tavaya yerləşdirirəm. Tavaya 3 ədəd, bir də yarı heyva yerləşdi. Yarısı qaldı. Təmizlədiyim heyvanın çəyirdəklərini əlavə edirəm. Hamısını tavanın içinə əlavə edirəm. Qərənfili götürmüşəm. 5-6 ədəd onu əlavə edirəm. Siz tarçın da əlavə edə bilərsiniz. Amma mən əlavə etmədim. Rəngi gözəl olması üçün nar dənələrindən istifadə edirəm. Həm gözəl rəngi olur heyvaların, dadı dəyişmir. Mən qida boyasından istifadə etmədim. Hər heyvanın üzərinə 3 yemək qaşığı şəkər tozu əlavə edirəm. Hamısına şəkər tozu əlavə edirəm eyni ölçüdə. Hər bir heyvə üçün 100 milli su əlavə edirəm tavaya. 3 dənə heyvə olduğu üçün 3 stəkan su əlavə edirəm. Yarı heyvə üçün isə yarım stəkan, yəni 50 milli su əlavə edib tavanın qapağını örtüb qoyuram bişməyə. Əvvəlcə qazın gür ateşində bişirirəm. Qaynara düşəndə artıq tavanın qapağını götürürəm. Qazın ateşini azaldıram. Sonra qapağını yenə örtürəm. 1 saat 20 dəqiqə
Qoyuram pişir. Arada bir açıram, kontrol edirəm. Baxırıq artıq şirə qayın artıq. Arada bir qapağını açıb kontrol edirəm. Heyvalar pişdikdən sonra bıçağından çəngəllə toxunmaq lazım deyil. Onda qaynayanda dağılır. Qoyuram, qapağını örtürəm, yenə qoyuram. Pişir. Haradasa 1 saat 20 dəqiqə, 1 saat yarım qazın aşağı ateşində pişirmək lazımdır. Arada bir qapağını açıb kontrol edirik. Məti suyu qatlaşana kimi qaynadırıq. Artıq qatlaşdıqdan sonra ocaqdan götürürük. Heyva şirniyyatım pişdi. Artıq suyu qatlaşıb, məti qatlaşıb. Qaşıqdan çətin axdıqda deməli hazırdır. Tam soyutmuruq. İlıq vəziyyətdə serviz etmək lazımdır. Soyuduqdan sonra serviz etmək çətin olur. Serviz edəcəyim, qaba yığıram heyvaların hamısını. Çox yaxşı pişib. Çox ləzzətli görünür. Gördüyünüz kimi qida boyası qatmadım, amma çox gözəl rəngi var. Təbii rəngidir. Üzərinə sıxma torbasına qaymaq yığmışam. Heyvaların üzərinə əlavə edirəm. Siz dondurma, krem şanti də əlavə edə bilərsiniz. Bu arzuya baxır. Hamısının ortasına əlavə edirəm. Çox ləzzətli bir şirniyyat alınıb. Qaymağı əlavə elədikdən sonra fıstıq əzməsi əlavə edirəm. Fıstığı qozla, fındıqla da əvəz eləmək olar. İstəyə görədir. Heç nə əlavə etməyə də bilərsiniz. Qaymaqlı heyvalı desertim hazır oldu. Baxaq görək necə alınıb. Çox gözəl görünüşü var. Dadı da çox ləzzətlidir. Hazırlamağa dəyər. Siz də hazırlayın. Hazırlayıb yiyən hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı, yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Sağ olun.